Rüstəm Zubov yani ora gələndən sonra döyülmüşəm mən. Mən Loran belə demək olar göstərişinlə döyülmüşəm. Həmin günü harasa gecə saat 3-4 radələri idi. O vaxt oradaydı. Məsələn orada sual verdi ki, nəyə getmişdiniz? Dedim icra başçısının öz başına alıqları belə. Dedi və polisi niyə öldürdünüz? Dedim ya məqsəd bu polisi öldürmək deyildi. Bilmirəm nə məsələdir. Dedim bir özün məntiqlə fikirləş də. Yəni belə bir şey olanda kimsə kimdənsə dalaşanda üzün qıraq dursan ki, sabah mən başım ağrıyar. Bu dedə bu məntiqdən danışır. Belə ona götürün. Mən yəni nə işgəncə gördümsə ondan sonra gördüm. Əfv olunan şəxslər siyahısında adı olan gəncə iş üzrə həbs edilmiş Şahlar Rzayev 28 may tarixində azadlığa buraxılıb. Şahlar Rzayev ona qarşı göstərilən fiziki şiddət hallarından danışıb. O, gəncə ixtişaşları zamanı sadəcə bir vətəndaş olaraq haqqını tələb etmək üçün aksiyaya qoşulduğunu, orada polis əməkdaşlarının öldürülməsi ilə bağlı öncədən və sonradan heç bir bağlantısı və iştirakı olmadığını bildirir. Təfərrüatlar video reportajda. 4 ilə yaxın müddət həbsdəyim. Belə haqsız yerə, günahsız yerə tutulmuşu. Belə, yəni, belə əfə düşənlərin əksəriyyəti. Mənim 3 ay, 4 ay qalanlardır. Yenə düzdür, say. Say var indi, bir belə adam buraxılır, amma haqsız yerə indi içəri duran çox insanlar var ki, onların buraxılmağını istəyərdik. Özüm müraciət eləməmişəm, dünən axşam bilmişəm. Müəssisə rəis axşam çağırıb dedi, və əfə düşmüşsünüz. Dedi, biz müraciət eləməmişik əfə. Dedi, bu ölkə başsın sərəncamdır, əfə düşmüşsünüz. Biz yani əf müraciət eləməmişik, biz cənayət eləməmişik əf istəyək. Vallahi qüvvət verən Allahdır, Allah qüvvət verir. Belə indi haqsız yerə oturmuşuq da. İndi düzdür, haqsız yerə indi bilmirəm kim nəzər başa düşəcək. Amma indi hansı iş üstündə tutulmuşuq, Gəncədən hansı öz başınalıqlar olub, icra başçısı hansı öz başınalıqlar edib. İndi bunu ölkə ictimaiyyəti nə qədər bildi bilmirəm, ən azından bunu Gəncə sakinləri, Gəncə əhalisi, əhalinin böyük əksəriyyəti çox yaxşı bilir. Burada nə öz başınalıqlar olmuşdu. Düzdür, ondan sonra indi ölkədə nə qədər icra başçıları dəyişildi, hazırda bilmirəm icra başçıları nə cür rəftar edib xalqla, millətlə. Amma həmin vaxt həqiqətən də çox öz başınalıqlar olurdu, çox haqsızlıqlar olurdu millətə, xalqı. Bu 4 il müddətində 5 növ haqsızdır, haqsız yer oturmaqdır. Haqsız yer ömrünün üzünə gedin 4 ildir. Aləmcə verilən əziyyətdir. Gördüyüm işgəncədir. Mən tutulan vaxt işgəncə gördüm. Ciyarım zədələndi. Ağciyərdə müalicə aldım. Həm müəssisədə yox, müalicə müəssisəsində. 7 ay müalicə almışım. Xeyr, xeyr. Mən pis vəziyyətdə idim də. Özləri aparıblar. İkinci əhalidir. İkinci əhali sıf haqqını tələb eləməyə. Burada nəyəsə ölüm olur. Yığır cəmaat aparır. Əvvəllər olmuşam hərbçi. Mən də hərbçi olmam da odur ki, biz ictimaiyyət bu tanıtdığı kimi nə bilim cinayətkar, bu yəni ölkə, devlət əleyhinə olan insanlar deyilik. Ən azından bu ölkəni də, bu millətini də təsibini də çəkmişik. Bu ölkə üçün də, millət üçün də faydalı insanlar olmuşuq. Düzün nə qədər cinayətkar kimi tanınılsaq da, göstərilsək də. Ən azından indi gec-tez bilinir, həqiqət bilinir. Həmin haqqımızı tələb elədik, yəni bu öz başınalığı etiraz elədik. Miting idi də, bazı miting, yəni binc aksiyaydı. Düzün də orada ölüm oldu, bu ölüm nə məsələ idi, etsin, yəni o yox idi, o elə bir şey bilinmirdi. İndi bundan sonra da kim, həmin vaxtı şəhərdə kim oldu, həmin yerdə kim oldu, tutuldu. Demirəm, indi yoldan keçəndə tutular mənim, təbii ki, aksiyaya üçün getmişəm mən. İndi aksiyaya getmək o demək deyil ki, nəyəsə, sən cinayətkarsan, nə cinayət eləməyə gedirsən. İcra başçısının öz başınalıqları, haqsızlıqları, bu olan şeylər, hansı ki öz başınalıqlar idi, buna görə haqqımızı tələb eləməyə getmişik. Heçsin, istədikləri, yəni konkret olaraq bir şey, nəyəsə, öyrənmək marağı deyildi. Bu, sadəcə olaraq o şeyi sinirməmək var idi. Ora kimsə çıxıb haqqını tələb eləməyini, bu qəbul eləmək var idi. Burada deyəsən ki, nəyəsə, öyrənmək marağı məqsədi deyildi. Bu formada belə, sonra da ki, bu arada keçən 4 ilə yaxın müddət. Həmin gün meydandan miting vaxtı mülki şəxslər, mülki geyinmiş şəxslər idi.
həbs edib məni götürüblər. Nizami rayon polis idarəsi həmin ərazidə yerləşir, ora aparıblar. Həmin gün orada döyülmüşəm. Rüstəm Sübov, yəni ora gələndən sonra döyülmüşəm mən. Yəni də düzdür, baş prokurorluqdur. O, belə indi, nəyəsə, belə bir şey oldu, ora şikayət edirlər. Kimisə haqsız da uğrayandı. Mən oranın belə demək olar göstərişinlə döyülmüşəm. Həmin günü harisa gecə saat 3-4 radələri idi, o vaxt oradaydı. Məsələn, orada sual verdi ki, nəyə getmişdiniz? Dedim, icra başçısının öz başına alıqları belə. Dedi, və polisini öldürdünüz. Dedim, yəni məqsəd bu polisi öldürmək deyildi, bilmirəm nə məsələdir. Dedim, bir özün məntiqlə fikirləşdə. Yəni, belə bir şey olanda kimsə kimdənsə dalaşanda, üzün qıraq dursan ki, sabah mən başım ağrıyar. Bu dedi, bu məntiqdən danışır, belə önə götürün. Mən yəni, nə işgəncə gördümsə ondan sonra gördüm. Möhkəm döyülmüşəm, həmin vaxtı ciyarımdan zədələnmişəm, ağciyarım zədə alıb. Belə düzdür, ben, yəni səhətimdə əsas iz qoyan o olubdur. Belə indi bədənimdə olan şeylər demirəm. Belə yəni səhətimdə ən əsas iz qoyan o oldu. Tıb xəstəliyi keçirməyim oldu. Həmin vaxtı Kürdəxana, o 2 saylı istintaq təcrübəxanasında qalmışam. Sonra harca 7-8 ay keçəndən sonra 3 saylı ixtisaslaşdırılmış müalicə müəssisəsinə aparılmışam, orada müalicə almışam 7 ay müddətində. Yaxşı da, pis də qarşılayan olub. Belə ümumiyyə pis münasibət görməmişəm. Elə bir əsaslı bir şəkildə olmuyor pis qarşılama. Yəni, onun səlahiyyətində deyil də, sən buraya həbs olunub gəlibsin oraya. Tacı tutan tutubdur. Burada lazım ki, sakit surokunu çəkəsən, müddətini yola verəsən. 4 il, ömrümdən getdi də, 4 il ömrümüzdən getdi. Hər halda aləmimiz üçün çətin oldu. Allah indi içəridə qalan o haqsız yerə məhkum olan qardaşlarımızın qapısını açsın, Allah onlara kömək olsun. Hələ ki, yenidən də nə bilim, bir haqsız yeri tutmasalar, yəqin ki, bir şey fikirləşərik də, bir plan qılar, yaşamaq üçün.